بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، ilk olarak hamd olsun yerlerin ve göklerin sahibi olan Allah'a. Allah ki Subhanahu Teala bizleri yoktan halk edip ve bizleri halk ettikten sonra ruzulendirip və həmçinin bizləri başlı başına buraxmayıb, elhamdülillah. Rəbbimizə sonsuz şəkildə həmd sənalar olsun. Sonra Allahın salamı olsun bütün peyğəmbərlərə, onların sonuncusu olan Muhammedə sallallahu aleyhi ve sellemə. Sonra barakallahu fikum, təşəkkür edirəm ev sahibinə. Allah malına bərəkət versin. Amin. Allah subhanahu teala qəbul etsin qardaşdan bütün salih əməlləri. Amin. Yeri gəlmişkən əməllərin qəbul olması haqqında mövzumuza keçid almamışdan öncə bir məsələni də xatırladım. O vaxtlar insanların qorxduğu yer əməllərin qəbul olması idi. Lakin bu günləri insanlar, müsəlmanlar əməllər edirlər, lakin oranı fikirləşmirlər. Əsas mühüm olan orasıdır. Çünki subhanallah, bildiyiniz kimi əməllərin qəbul olması məsələsi Allahın qatında o qədər mühümdür ki, bundan peyğəmbərlər belə qorxurdular. Peyğəmbərlər belə qorxurdular ki, əməllər ondan qəbul olunacaq, yoxsa yox. Quran-ı Kərimdə Allah Subhanahu Taala İbrahimin və İsmailin aleyhissalam, Allahın hər ikisinə salam olsun, misalını verir. Hansı ki, onlar bildiyiniz kimi Kəbə evinin bünövrəsini qalxızıblar. Və həmçinin Kəbəni Allahın izni ilə tikiblər. Allah Subhanahu taala buyurur ki: "وَإِذْ يَرْفَعُ إِبْرَاهِيمُ الْقَوَاعِدَ مِنَ الْبَيْتِ وَإِسْمَاعِيلُ رَبَّنَا تَقَبَّلْ مِنَّا إِنَّكَ أَنْتَ السَّمِيعُ الْعَلِيمُ." Bir zaman İbrahim və İsmail Kəbənin bünövrəsini qalxızdılar. İbrahim aleyhissalamla İsmail aleyhissalam. Bu ayətin haqqında təbiinlərdən biri var. Rahimehullah. İsmini unutdum, subhanallah. Buyurur ki: Baxın, deyir, İbrahim aleyhisselam Allah'ın ən sevimli müvahidlərin babası olan quluydu. Allah'ın salamı olsun İbrahim aleyhisselam. Yetər ki, 5 əzim olan peyğəmbərlərdən biriydi. İbrahimlə İsmail aleyhisselam hər dəfə, tabiin deyir ki, rahimahullah, onlar hər dəfə daşları qoyduqca, bizim dildə desək, kubikləri tikdikcə, yəni, öz zamanlarında nə görürdü, sansı daşlar, qəmbər daş və yaxud kubik, fərqi yoxdur. Bizə lazım olan hissəsi, barakallahu fikum, baltalarını, lapatqalarını, külünklərini yerə qoyub Allaha dua edirlər. Allahumma Rabbana taqabbal minna. El ayədə də bu cürə keçir. Rabbana taqabbal minna. Allahım bizdən qəbul elə. Fikir versiniz. Bizə lazım olan yer, barakallahu fikum, deyir ki, tabiin, baxın ki, bu cürə peyğəmbər, Allahın o cürə seçilmiş, Allah tərəfindən seçilmiş bu cür əzəmətli peyğəmbər buna baxmayaraq qorxurdu ki, birdən o əməl ondan qəbul olar, yoxsa yox. Fikir versiniz. Allah Quran-ı Kərimdə buyurur ki, başqa ayədə: "İnnəmə yətəqabbəlullahu minəl muttaqin." Allah, həqiqətən Allah müttəqi olanlardan qəbul edir. Burası çox önəmlidir, bura fikir verək. Allah müttəqi olanlardan qəbul edir. Bu günlər bizim qorxacağımız yer olmalıdır ki, iki dənə məsələ. Birinci, biz müttəqiyik mi? Burası şərt, elə deyilmi? İkinci də əməllər qəbul olacaq. Elə müttəqi olmaq üçün onun üzərində çalışmaq, subhanallah, bizdən nə qədər bəlkə də vaxt alacaq. İnnəmə yətəqabbəlullahu minəl muttəqin ayəsi həqiqətən subhanallah qəlblərində, möminlərin qəlblərində əslində bu ayəni eşidəndə gəlir zəlzələ baş versin. Qorxsun ki, subhanallah. İstənilən əməl, fərqi yoxdur. İstərsə əməl kiçik olsun, istərsə böyük olsun, Allah subhanahu teala müttəqi olanlardan qəbul edəcək. Mövzumuz çox uzanmasın. Baxmaq lazımdır, müttəqi olmaq nəcür olur yaxşı. Onda özü bir başqa bir mövzudur. Müttəqi olmaq, Allahın müttəqilər haqqında xəbər verdiyi neçə ayətlər var Quran-ı Kərimdə. Buna görə Əbu Darda radiyallahu anhu deyirdi ki, bilsəydim ki, deyir, Allah 2 rükət namazımı qəbul edib, ölümü təmənnə edərdim, deyir. Subhanallah. Fikirirsiniz, 2 rükət deyir namazı Allah məndən qəbul etdiyini bilsəydim, yəni mənə bir xəbər çatsaydı ki, Allah məndən qəbul etdi, ölümü təmənnə edərdim, ölmək istəyərdim.
Artıq elhamdülillah Allah məndən qəbul etdi. O cünə sahabələr radiyallahu anh, o cünə peyğəmbərlər, salihlərin belə deyək də, ən qorxduğu yer burası olub ki, Allah məndən qəbul edəcək, yoxsa yox. O cünə Allahdan dilərəm, Allah subhanahu wa ta'ala qardaşından qəbul etsin bu əməli. Amin. Və bütün müsəlmanlardan. Sonra barakallahu fikum, mövzumuz bu günləri hamımıza lazım olan, özündə ki, o cünə lazım olan ki, deyərdim ki, bəlkə yemək kimi, içmək kimi, hava kimi, vallahi, hava kimi lazım olan məsələlərdəndir, mövzulardandır. O da ki, barakallahu fikum, əl-istiğfar, Allaha tövbə etmək, Allahdan bağışlanma diləmək. Bilirsiniz ki, subhanallah, biz elə bir vaxtda yaşayırıq ki, bütün vaxtlarda olduğu kimi, xüsusən də bizim zamanımızda, fitnələrin çoxalan vaxtı, günahların artan vaxtı, sağ, sol, hara baxsan günahdır, subhanallah. Hara baxırsan günahdır. Lakin, bilmək lazımdır ki, bizim əzəmətli olan Rəbbimiz var, subhanahu wa ta'ala, günahları bağışlayan, günahların bağışlanmasını vəd edən. Ona görə, Nuh aleyhisselam, əksər peyğəmbərlər öz qövmlərinə Allahdan bağışlamağı, bağışlanma diləmələrini təklif ediblər. Ən çox da, inşallah ki, bu surələrə dönərsiniz. Elə Nuh surasında, həmsinin Hud surasında, Ənbiyə surasında və digər surələrdə görürsünüz ki, orada peyğəmbərlər qövmlərini Allaha tövbəyə çağırıblar. Onlar bilirdilər ki, insanların ilacı, insanların çıxış yolu, insanların dərmanı, necə ki, biraz bundan sonra gələcək inşallah, nədir? Bütün xəstəliklərin müalicəsi Allahın izni ilə Allaha tövbə etməkdir, istiğfarda. Nuh aleyhisselam buyurur ki, Allah subhanahu wa ta'ala onun dili ilə, فَقُلْتُ اِسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا Dedim, Rəbbinizdən bağışlanmanızı diləyin. Həqiqətən o, çox bağışlayandır. Nuh aleyhisselam qövmünə deyir ki, Rəbbinizə tövbə edin. Rəbbiniz çox bağışlayandır. يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا Əgər belə etsəniz, o sizə göydən bol-bol yağış göndərər. Bu mərhələlərə fikir verək, buranı yaşamaq lazımdır. Bu, mən nəinki bu ayətlər və bütün ayətləri eşidəndə çalışmaq lazımdır ki, misal üçün, Nisa surəsinin 5-ci ayəsini oxuyuruqsa, misal üçün, ondan öncəki ayəti oxumaq, ondan sonra yenə ayəti, hətta bir-biri ilə bağlantısını görək, anlayaq ki, söhbət burada nədən gedir. Və çalışıb anlamaq lazımdır Allahın ayətlərini. Allah bizə anlamağı nəsib eləsin. Quran-ı kərimi anlamayan qəlbləri Allah subhanətlə qıfıllı qəlblərə bənzədir. Əfələ yətədəbbərunə l-Qur'an əmə alə qulubin əqfəluhə buyurur subhanahu wa ta'ala. Deyir ki, onlar deyir, Qur'an deyir, təfəkkür etmirlər. Yoxsa qəlblərində qıfıl mı var? Allah qorusun. Qur'an təfəkkür etməmək, Qur'anı anlamamaq nədir? Qəlbdə qıfıl olmağa işarət. Bu, Allahın nasıl olan ayətidir subhanahu wa ta'ala. Mövzumuza dönürük. Allah elçisi Nuh aleyhisselam dedi ki, dedim ki, Rəbbinizdən bağışlanmanızı diləyin. Həqiqətən o çox bağışlayandır. Qövmünə dəvət edir. Siz də gözünüzün qabanı gətirin, daha doğrusu biz də gözümüzün qabanı gətirin. Nuh aleyhisselam, subhanallah, Nuh aleyhisselam o peyğəmbərlərdəndir ki, Allahın salamı olsun bütün peyğəmbərlərə, 950 il qövmünü dəvət edib. Necə ki, ayətdə keçir, 1000 ildən 50 il əksik. 950 il. Yaşı 950 il deyil. Bəzən olur ki, qardaşlar elə başa düşüb ki, 950 il yaşıb. Xeyr, 950 il Nuh aleyhisselam gecə gündüz. Buna dəlil nədir? Quran-ı kəmdə ayə var. Deyir ki, Rəbbim deyir, gecə və gündüz qövmümü dəvət et. Gecələrdir, gündüzlərdir, subhanallah. Dedim ki, Rəbbinizdən bağışlamanızı diləyin, həqiqətən o çox bağışlayandır. Əgər belə etsəniz, yəni bağışlama diləsəniz, o sizə göydən bol-bol yağış göndərər. Bu ayətin təfsirində, təfsir alimlər deyirlər ki, subhanallah, səkiləri tonlarla olan buludları hərəkətə gətirən istiğfar. Subhanallah. Bilirsiniz nə deməkdir? Çəkiləri tonlarla buludların. O qara buludlar gəlir arada bir. Baxırsan ki, subhanallah, hər yer qapqaranlıq. Bəlkə 100 tonlarla, milyon tonlarla ağırlıqlar var. Onları deyir, necə ki, ayətə keçir. Təfsirçilər deyir ki, o cürünə çəkiləri ağır olan buludları istiğfar hərəkətə gətirir, subhanallah. Fikir verin. فَقُلْتُ اِسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَارًا Estağfirullah, estağfirullah, estağfirullah. Qul gələk həmişə günah eləyəndə, günah eləyəndə, subhanallah.
günahlarını gözünün qabağına gətirsin. Alimlərdən biri var. Bir dəfə danışırdı. Bu Subhanallah və bihamdihi yoxdur. Səhərlə axşam zikirləri 100 dəfə. Deyir ki, o məndən deyir 17 dəqiqə vaxt alırdı. Tək 100 dəfə Subhanallah və bihamdihi demək. Bir dəfə deyir baxdım deyir saata görmə qədər vaxt alır. 17 dəqiqə deyir bitirdim deyir. Fikir verirsiniz. Onlar yaşayırlar Subhanallah. Elm əhli yaşayırlar həqiqətən. İbn Qayyim rahimehullah deyir ki, biz Şeyxülislamı deyir şuruqdan sübh namazından saat 10-da 11-də deyir görürdü qalxırdı. Oturduğu yerdə. Namaz qılırdı sübh namazı. 6 bizim deyək ki qış olsa. Ayda 4 5 6 7 8 9 7 saat 6 saat sübhana. Qalxırdı sübhana. Deyirdi ki bəs yorulmadı mı deyir. Bu cür olmayanda deyir günümü deyir rahat keçirə bilmirəm. Allaha zikr eləmək, Allaha istiğfar eləmək. Ondan indi Subhanallah və bihamdihi, əstəğfirullah və təvbə ilahi nə qədər vaxt alırdı. Saatlarla Subhanallah. Elm əhli deyir ki, həmin o deyir ağır bulutları çəkiləri tonlarla deyir Allahu Akbar. İstiğfar deyə hərəkətə gətirir. Dəlil nədir? Yursilis səmə əleykum midrara. Əgər belə etsəniz, o sizə göydən bol-bol yağışlar, yağmur endirər. İstiğfarın nəticəsində nə gəlir? Yağış gəlir. Sonra buyurur Subhanahu Taala: "Və yumdidukum bi əmvalin və banina və yəcəl ləkum cənnətin və yəcəl ləkum ənhar." Var dövlətinizi və oğul uşağınızı çoxaldar. Sizin üçün bağlar yaradar və çaylar axıdar. Allah Subhanahu Taala hikmətindəndir ki, Allah hikmət sahibidir, elə deyilmi? Allah Subhanahu Taala hikmət sahibidir. Hikmətindəndir ki, Subhanahu Taala və qullarına, bizim kimi aciz qullarına, günahkar qullarına rəhmətindəndir ki, bu qapını açıq qoyub, istiğfar qapısı. Siz düşünün ki, Allah qorusun, istiğfarlar necə ki, bundan sonra gələcək inşallah, qiyamət günə qalsaydı, Allah qorusun. Yəni, günahların bağışlamasam, yığılıb qalıb axirət günə. İnsanların halına cür olardı. Bəlkə günahlardan insanların üzü kömür kimi qararlardı. Vallahi, elə düşünməyək ki, bunlar boşu-boşuna gedir. Yəni, etdiyimiz günahların müqabilində istiğfarlar insanın üzünə nur gətirir. İstiğfar insanın həyatını dəyişir. İstiğfarla nədir? İnsanın həyatı dəyişir. Şeyxülislam İbn Teymiyyə rəhiməhullahın yoldaşlarından biri deyir ki, bəzən olurdu ki, Şeyxülislam bizə xəbər verirdi məclislərdə. Deyirdi ki, elə məsələlər olur ki, mənə çox çətin gəlir. Həllini tapa bilmirdim. Tez deyir, bir dənə yer özüm üçün deyir, təyin edirdim deyir, istiğfar üçün otururdum deyir. Mindən çox deyir, Allaha tövbə edirdim. Əstəğfirullah və tövbə eləyək. Gözünün qabağına gətirə. Bir il bundan qabaq falan əməl etmişdim. Bu, Allaha qəzəbləndirib ola bilsin. Ona görə Allahım, sənə tövbə edirəm. Hətta bəzi sələflərdən gəlir ki, deyirlər ki, Allahım, həddi buluğa çatandan, hansı ki həddi buluğa çatır insan, yazılır onun üçün günahlar, səvablar. O gündən bərinə günah etmişəmsə, onlar tövbə edirəm. Bəzi sələflərdən gəlir ki, deyir Allahım, Muhammedin sallallahu aleyhi ve sellem ümmetinden Muhammed sallallahu aleyhi ve sellem ümmetinden olan insanların əvəzindən sənə tövbə edirəm. Sənin haqqın deyil Subhanallah. Sənə qarşı olar mı bu tür günahlar etmək? Subhanahu Teala. Şeyxülislamın o yoldaşlarından olan hamısına Allah rəhmət eləsin. Deyir ki, o deyir otururdu mindən çox deyir istiğfar edirdi. Sonra deyir mənə deyir bütün məsələlər asılırdı Subhanallah. Hətta kitablarda olmayan məsələlər deyir Allah mənə asırdı. Fikir versiniz. Ona görə barakallahu fikum bu bizə Allahdan nədir? Allahdan rəhmət. İstiğfar məsələsi Allahdan rəhmət. Ali ibn Abi Talib radiyallahu anh deyir ki, yer üzündə iki əminlik insanlar üçün yer üzündə iki güvənlik var idi. İnsanlar güvənirdi və əmin-amansızlıq içərisində idi. Deyir, onlardan birincisi deyir, aradan qalxızıldı, ikincisi isə qalıb bundan istifadə edin. Nədir onlar? Allah Subhanahu Taala Enfal surəsində buyurur ki: "Və mə kənə Allahu liyu'azzibahum və entə fihim. Və mə kənə Allahu mu'azzibahum və hum yestəğfirun." Sən onların arasında olduqca Muhammedə sallallahu əleyhi və səlləmə bu xitab. Allah peyğəmbərə deyir ki sallallahu əleyhi və səlləmə: "Sən onların arasında olduqca Allah onlara əzab verən deyildir." Sonra buyurur ki: "Onlar bağışlanma dilədikcə Allah onlara əzab verən deyildir." Ali ibn Abi Talib deyir ki, insanlar deyir, iki dənə məsələ, iki dənə əmin-amansızlıq var idi onlar üçün. Biri deyir, getdi. Getdi, yəni nədir? Muhammed sallallahu aleyhi ve sellem dünyasını dəyişdi. İkinci isə qalıb. İkinci qalan nə idi? İstiğfar. Yəni, madam ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səhabələrlə bərabər idi, Allah onlara deyir, nədir? Hə,
əzab verməz. Subhanallah. Faydalar hamısı bir-birinin içərisindən çıxır. Hamısı bir-birinə qatılır, subhanallah. Fikir versin, sahabələr radiyallahu anh, necə gözəl insanlar idi. Fikir verin, Muhammedin sallallahu aleyhi ve sellemin mövcud olmağı aralarında. Allah onlara əzab göndərmirdi. Xoş olan anla. Ona görə bu da belə deyək də, onların istəyi nə olmuyor. İbn Məsud deyir ki, radiyallahu anh, Allah deyir, 50 min il deyir öncə, dünyanı yaratmamışdan öncə, 50 min il. Bütün deyir, insanları deyir, insanların qəlblərinə baxıb. Bütün insanların. Onların içərisindən peyğəmbərləri seçib. Peyğəmbərlərin də içərisindən Muhammədi seçib, sallallahu aleyhi ve sellem. Deyir, ən deyir, səlim olan qəlb, ən saf olan qəlb Muhammədin qəlbini seçib, sallallahu aleyhi ve sellem. 50 min il öncə. Sonra deyir, təkrar olaraq baxıb, ona deyir, dostlar olaraq, yoldaşlar olaraq sahabələrin qəlbini seçib. İttifaqla. Deməli, Əbu Bakırın, Umarın, Osmanın, Alinin, radiyallahu anhum, cəmiyan. Onların qəlbləri ən təmiz insanlar idi. Başqa bir şey yada düşür bu belə danışdıqda. Bəzi insanlar olur ki, deyirlər ki, bizim qəlbimiz təmizdir, namaz da qılmasa, oruc da tutmasa. Bu görürsən ki, nədir? İnsanlar özləri özlərini aldadırlar. Çünki ən təmiz qəlb kimin qəlbi idi? Muhammed sallallahu aleyhi ve sellem. Və sonra kimlərin? Sahabələrin. Buna baxmayaraq, onların ibadətləri hara? Bir də ki, insan gəlir, heç ibadətdən payı yoxdur, Allah korusun. Deyir ki, nədir? Mənim qəlbim təmiz. Burada ziddiyyət var özdəki, böyük ziddiyyət, Allah korusun. Deməli, Peyğəmbərin sallallahu aleyhi ve sellemin mövcud olması onların arasında, ona görə, madem ki, onlarla idi, onlara əzab gəlməz. Bunu bitirdik. Artıq Allah Rasulü sallallahu aleyhi ve sellem dünyasını dəyişərkən, mücərrəd olaraq, bu artıq nədir? İlk onlandı. İkinci qalıb. Sonra buyurur ki, Subhanahu Teala, وَمَا كَانَ اللّٰهُ مُعَذِّبَهُمْ وَهُمْ يَسْتَغْفِرُونَ Madem ki, onlar istiğfar diləyirlərsə, Allah onlara nədir? Əzab verməz. İbn-i Useymin rahiməhullah buyurur ki, günah deyir ki, üzr istəyirəm, günah ruhun yarasıdır. Günah deyir, ruhun deyir, yarasıdır. İstiğfar isə onun sarığıdır. Sanki orada bir yara var. O yaranı bağlamaq lazımdır. Nədir o yarağın sarığı? İstiğfar. Elə isə yaraların sağalmasını və ruhun güclənməsi üçün Allahdan bağışlama diləyin. Yəni, Allah korusun, ruhun nəyi var? Yarası var. Onun yaranın ilazı nədir? İstiğfar. Biraz öncə dedik ki, İnsanların, Allah korusun, günahları yığılsaydı, ahirətə qalsaydı. Yəni, bu dünyada əslində istiğfar eləyəndə insan Allah subhanahu teala bağışlayır. Bildiyiniz kimi, cümədən cüməyə, Ramazandan Ramazana, ümrədən ümrəyə, iki namazdan arasında olan vaxtlar, Allah subhanahu teala günahları neynir, əf edir. Baxın, cənnət gözəldir, düzdür. Cənnət tayyibdir və tayyib olanları, gözəl olanları qəbul edir. Cənnətə ancaq tayyib insanlar daxil olacaq. Allah bizə nəsib eləsin. Allah subhanahu teala bizə cənnəti nəsib eləsin. Cənnətə səlim qəlbli və günahları bağışlamış insanlar daxil olacaq. İndi günahların da bağışlanması, günahların bağışlanması nə cür olacaq? Bu dünyada dedik istiğfarla, bir də ki, əhlüsünnənin etiqadıdır ki, hətta möminlər, müsəlmanlar olsa da belə, şübhəsiz ki, Allahın istəyi istisnadır. Onlar cəhənnəmdə bir müddət qalıb, o günahlardan təmizlənib, sonra nədir? Cənnətə daxil olacaqlar. Sizcə hansı yaxşı olar? Allah korusun, cəhənnəmdə yanmaq mı? O günahlardan bağışlamaq, yoxsa bu dünyada istiğfar mı? İstiğfar. Ona görə bu fürsəti əldən vermək lazım deyil. Allaha çoxlu şəkildə, çoxlu sayda nədir? İstiğfar etmək. Sonra, barakallahu fikum, sonda ola bilsin ki, sizlərdən kimsə soruşar ki, və yaxud bilmək istəyər ki, İstiğfarın ən önəmli vaxtı, əslində istiğfarın elə bir, nə cür deyərlər, bəzi vaxtları var, Quran-ı Kerimdə varid olub. Lakin insan haçan olsa istiğfar etməlidir. Nə yaxşı olar ki, biz, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, çalış ki, dilini deyir, Allahı zikr etməklə silah saxla. Çalışaq ki, qəlblərimizi və dillərimizi Allahı zikr etməklə və bir dənədir, ən çox da istiğfar etməklə. Maşında gedəndə, iş görəndə, məscidə gedəndə, məsciddən gələndə Əstəğfirullah. Bu da tək dillər əzbəri olmuş olmaz. Yəni, bir mənada dildə deyib əməl etməmək yox. Qəlblə. Ən yaxşı vaxtı da nədir? Ən yaxşı vaxtı
Nə yaxşı olar ki, gecə namazlarında. Sübh namazından öncə. Xoş o insanların halına. Allah bizə də nəsib eləsin. Gecə namazları qalanlardan etsin Allah bizə. Subhanallah. Gecə namazında xüsusi bir bərəkət var. Gecə namazında nədir? Xüsusi bir bərəkət var. Allahın Subhanahu ve Taala'nın özünə yaraşan şəkildə dünyanın dünya səmasına inməsi. Və orada elə keçir o duada. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Yənzilu rabbukum." Buyurur ki, hər gecə deyir Rəbbiniz deyir nazil olur. Hər gecə. Və deyir ki, bağışlanma diləyən yoxdurmu? Onu bağışlayın. Nə yaxşı olar ki, nədir? Həmin vaxtı sən də nədir? Səcdədə olasan. Allahın dünya səmasına inən vaxtı. Subhanallah. Allah yerlərin və göylərin sahibidir. Lə iləhə illəllah. Allah bütün kainatı sahibidir. Bizim problemimiz nədir? Üzülü sayın biraz qovut səslənsə. Bizim problemimiz, əgər təbiri doğrudursa, biz Rəbbimizi layiqincə tanımırıq, Subhanahu wa ta'ala. Layiqincə dəyərləndirmirik. Kimsə deməsin ki, mən tanıyıram Rəbbimi, Rəbbim Allahdır, Rəbbim yerlərin və göylərin sahibidir. Başa düşdük, burası elədir. Hamısı təsdiqləyirik. Amma əsil olan o ubudiyyə, əsil olan o qulluq, Allaha qul olmaq məsələsi, bu məsələni həqiqətən təzələmək lazım. Bu məsələ olduqca mühüm məsələlərdən. Allah Subhanahu wa ta'ala kəramət sahibidir. Allahın dünya səmasına inməsi qullar üçün. Rəhmətə fikir versiniz, rəhmət. Subhanallah. Allahın rəhmətinə fikir versiniz, o bizim üçün nazil olur. Allah haqq var. Allahın nəyəsə ehtiyacı varmı? Hər şey. Bütün insanlar Allah'a ehtiyacıdır. Deyir ki, məndən deyir, istəyən yoxdur mu, deyir, sizə verim deyir. Bağışlama diləyən yoxdur mu? Dua edən yoxdur mu, duasına cavab qaytarım. Subhanahu wa ta'ala. Çalışmaq lazım, bizim də o vaxtlardan payımız olsun. Yəni, yaraşarmı ki, bu qədər günahlarla, üstəlik də nədir, həmin vaxtları yatmaqla keçirir, Allah qorusun. Hətta bəzilərimiz də, Allah mühafizə etsin, bu haldan qorusun, sübh namazına da yatıb qalmaq, bu da özü də böyük, öz özlüyündə müsibətdir. Ona görə, barakallahu fikum, çalışmaq lazım nədir? Gecə namazlarına qalxıb, Allaha, Subhanahu wa ta'ala, səcdələrdə istiğfar etmək, Allahdan bağışlama diləmək. Allahım mənə bağışla. Ola bilsin ki, bu bir gün, iki gün, yəni bir gün, iki gün alınmayacaq. Vaxt alacaq bizdən. Bir ay, iki ay, üç ay, bir il, iki il. Amma ki nədir? Çalışsaq Allahın izniyle Allah bizi müvəffəq edəcək. Allahdan dilərim, Allah subhanahu taala eşitdiklərimizi bizim üçün faydalı etsin. Həmişə Allah subhanahu taala bizi Allaha tövbə edənlərdən etsin. Subhanakallahumma bihamdik. Əşhədu an la ilaha illa entə. Əstəğfiruka və tövbə iləyk.